paramız peşesinden, sanatından, dininden, mesleğinden, milliyetinden aslı olmayarak bir müqəddəs varlıq daşıyır ürəyimizdə. Hərəmiz üçün bir Azərbaycanlı olarak bir hedef var, bir zirve var, bir ali məqsəd, bir müqəddəs varlıq var. O da ana adlandırdığımız vətəndir. O vətən ki, bizə yaşamaq hüququnu verib. O vətən ki, bizə fəxarətlə Azərbaycanlı adını daşımaq imkanını verib. O vətən ki, 1000 illik tarixə malikdir. O vətən ki, məğlub olmaz, qürurlu və cəsarətlidir. Eşq olsun Azərbaycana. O hansı millətdir, taleysildir. 100 yerə bölündü, yenə də birdir. Məni huzuruna sənət gətirdi. Salam Azərbaycan. Bu can senindir.